Hamıya salam. İctimai televiziyanın efirində əlaçı verilişidir. Dəstəkçimiz isə Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyidir. Məktəblilərin, müəllimlərin və valideynlərin həyəcanla izlədiyi əlaçıda bugün növbəti seçim oyunudur. Yaxın bir saat ərzində bu dəfəki seçim verilişinin qalibinin hansı bölgənin təmsilçisi olacağını biz biləcəyik. Bu verilişin qalibini superfinalda hər zaman olduğu kimi çempion adı uğrunda mübarizə gözləyir. Çempiona xüsusi hədiyyəni isə Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyi təqdim edəcək. Mövsüm boyu bizə ev sahibliyi etmiş Crystal Hall'un əməkdaşlarına da təşəkkür etmək istəyirik. İndi isə gəlin bugünkü seçim oyuna qatılan məktəblilərlə tanış olaq. Bakıdan Yusif Hüseynzadə. Əvvəla hər kəsi salamlayıram. Mən Nərmanov rayonu 190 nömrəli tam orta məktəbinin 10-cu sinif şagirdi Hüseynzadə Yusif. Mənim burada gəlməyimdə əziyyəti və əməyi olan hər kəsə təşəkkürlərimi bildirirəm. Hər kəsə uğurlar. Bakıdan Zivər Həsənova. Hər kəsə salam. Buraya Bakı Fizika, Riyaziyyat və İnformatika təmayüllü liseydən qatılıram. Mənə dəstəkləyən hər kəsə təşəkkürlərimi bildirirəm. Hər kəsə uğurlar. Ağstafadan Şəms Nağızadə. Hər kəsə salam. Mən Ağstafa rayon Dağkəsəmən kənd İlqar Salifov adına 2 nömrəli tam orta məktəbin 10-cu sinif şagirdiyəm. Əlatıda iştirak etmək mənim uşaqlıq xəyalım idi və bugün isə mən buradayam və öz xəyalımı gerçəkləşdirirəm. Hər birimizə uğurlar. Xoş gəlmisiniz. Şəkidən Arzu İsmailzadə. Hamıya salam, mən Şəki şəhər Kimya Biologiya Təmayüllü Liseyinin 10-cu sinif şagirdiyəm. Əziyyəti olan və mənə dəstək olan ailəmə və liseyin pedaqoji kollektivinə təşəkkürümü bildirirəm. Hər kəsə uğurlar. Lənkərandan Hüseyn Kazımov. Salam, mən Lənkəran rayon Səfərət kənd tam orta məktəbinin 10-cu sinif şagirdiyəm. Lənkəranı təmsil edirəm. Bütün Lənkəranlıları, xüsusilə də vətən keşiyində duran qardaşım Muradxanı salamlayıram. Buradan məni izləyən, məni dəstəkləyən hər kəsə, doğmalarıma, əzizlərimə təşəkkürümü bildirirəm. Fürsət tapmışkən əlaçının 10 yaş tamam olur. Bu münasibətlə də bütün əlaçıları təbrik edirəm. Hər kəsə uğurlar. Təşəkkürlər Hüseyn. Oğuzdan Amin Məmmədov. Hər kəs salam, mən Oğuz rayon Əmrah Nəbiyev adına Tərkəş kənd tam orta məktəbindən qatılıram. Valideynlərimə və müəllimlərimə təşəkkürümü bildirirəm. Hər kəsə uğurlar. Tovuzdan Gülçin Hüseynova. Hamıya salam. Mən Tovuz rayon Aşağı Quşçu kənd İsmail Müşudov adına tam orta məktəbin Riyaziyyat İqtisadiyyat təmayüllü 10-cu sinif şagirdi. Əvvəla buradan məni dəstəkləyən valideynlərimə, daha sonra məktəb rəhbəri Arzu müəllimə və məktəb kollektivinə salamlarımı çatdırıram. Həmçinin mən buradan dostlarıma, yaxınlarıma da təşəkkürlərimi bildirirəm. Hər kəsə uğurlar. Qaxdan Bəstə Məmmədova. Salam. Mən Qax rayonu Marsan kənd tam orta məktəbinin Əziz Abdullayev adına Marsan kənd tam orta məktəbinin 10-cu sinif şagirdiyəm. Buradan müəllimlərimə, valideynlərimə, yaxınlarıma və məni televiziya qarşısında izləyən sinif yoldaşlarıma salamlarımı göndərirəm. Hamıya uğurlar arzulayıram. İnşallah yaxşı oyun olar. Bərdədən Xanlar Həsənzadə. Hər kəsə salam, mən Bərdə şəhər Fəxrəddin Muradov adına 7 saylı tam orta məktəbdən qatılıram. Buradan məktəbimizin direktoru və müəllim kollektivindən salamlarımı göndərirəm. Məni izləyən və dəstək olan bütün sinif yoldaşlarıma və ailə üzvlərimə təşəkkürümü bildirirəm. Hər kəsə uğurlar. İsmayılıdan Tural Mitəlov.
Salam, mən İsmailli şəhər Natiq Beytiyev adına 6 saylı tam orta məktəbinin 10-cu sinif şagirdiyəm. Buradan bütün məktəb kollektivinə salamlarımı göndərirəm və məni dəstəkləyən hər kəsə təşəkkür edirəm. Hamıya uğurlar. Zaqataladan Xədicə Məhərrəmova. Hər kəsi salamlayıram. Mən Zaqatala rayonu Şəhid İskəndər Məmmədov adına Qımır kənd tam orta məktəbinin 10-cu sinif şagirdiyəm. Buradan oxuduğum məktəbin kollektivinə öz salamlarımı çatdırıram. Məqsədim bu günün əlaçısı olmaqdır. Başda özüm olmaqla bütün iştirakçılara uğurlar arzulayıram. Və Qəbələdən Yasin Bilallı. Salam, mən Qəbələ rayonu Norquşlar kənd tam orta məktəbinin 10-cu sinif şagirdiyəm. İllər əvvəl əlaçısını izlədikdə həmişə bura çıxmağı arzulayırdım və bugün bu arzumu gerçəkləşdirirəm. Hər kəsə uğurlar. Əlaçıya qatılan şagirdlərin əsas arzusu gerçəkləşdi. Buradadılar. Amma onlardan yalnız biri bizdən bax bu diplomla ayrılacaq. Qaydalarla tanış olun. 3 raundda yarışacaqsınız və sizdən yalnız bir nəfər oyunun qalibi olacaq. Birinci raundda 4 cavab versiyası olan 12 sual eşidəcəksiniz. Hər suala cavab vermək üçün 5 saniyəniz olacaq. Hər doğru cavaba görə 1 bal qazanacaqsınız. 12 sualdan sonra ən yaxşı nəticə göstərmiş 6 iştirakçı mübarizəni ikinci raundda davam etdirəcək. Beləliklə, ilk sualı verirəm sizə əziz dostlar. Bugünkü oyuna hazırsınız? Bəli. Başlayırıq. Uğurlar hər birinizə. Birinci raundun ilk sualı səslənir. Atalar sözünə görə nə bilik mənbəyidir? Televizor, kitab, internet, Wikipedia. Atalar sözünə görə nə bilik mənbəyidir? Vaxt bitdi. Düzgün cavab. Kitab və 12 nəfərin hamısını alqışlayırıq. Növbəti sual səslənir. Azərbaycan Xalq Cümhuriyyətinin müstəqilliyi hansı şəhərdə elan edilmişdi? Bakı, Gəncə, Tiflis, İstanbul. Azərbaycan Xalq Cümhuriyyətinin müstəqilliyi hansı şəhərdə elan edilmişdi? Vaxt bitdi. Düzgün cavab. Tiflis və 4 nəfəri biz alqışlayırıq ürəkdən. Unutmayıblar bu tarixi. Növbəti sual səslənir. Platformada yerləşən ölkə hansıdır? Yaponiya, Türkiyə, Polşa, Filippin. Platformada yerləşən ölkə hansıdır? Vaxt bitdi. Düzgün cavab. Polşa və yenidən 4 nəfəri alqışlayırıq. Növbəti sual səslənir. Qeyd olunanlardan hansı mürəkkəb sözdür? Əlbir, nadir, kiçilmək, kimyəvi. Qeyd olunanlardan hansı mürəkkəb sözdür? Vaxt bitdi. Düzgün cavab. Əlbir və 12 nəfərin hamısı əlbir olub sualı düzgün cavablandırdı. Bizim verilişdə də yeri gəlmişkən təvazökarlıqdan uzaq olaraq bu heç də nadir hal deyil. Davam edirik. Görək növbəti suala necə yenidən hamınız cavab verəcəksiniz, yoxsa yox? Sual səslənir. 100-dən böyük, 150-dən kiçik neçə ədəd 5-ə tam bölünür?
8, 9, 10, 12. 100-dən böyük, 150-dən kiçik neçə ədəd 5-ə tam bölünür? Vaxt bitdi. Düzgün cavab 9 və 6 nəfər. Alqışları öz ünvanına eşidir. Altıncı sual səslənir. Verilmiş qazın maddə miqdarı 3 dəfə artarsa, onun kütləsi neçə dəfə artar? 3 dəfə, 6 dəfə, 9 dəfə, 12 dəfə. Verilmiş qazın maddə miqdarı 3 dəfə artarsa, onun kütləsi neçə dəfə artar? Vaxt bitdi. Düzgün cavab 3 dəfə və 12 nəfəri yenidən alqışlayırıq hamısını. Altı sualdan sonra diqqət oyuncu cədvəlinə. Yasin Bilallı 6 sualın hamısına doğru cavab verə bildi. Əhsən Yasin. Cədvəldə olan digər 4 nəfər isə 5 sualı cavablandıra bildi. Arzu İsmailzadəni biz alqışlayırıq. Hüseyin Kazımovu alqışlayırıq. Amin Məmmədovu alqışlayırıq. Və Tural Mitəlovu alqışlayırıq. Davam edirik. Növbəti sual səslənir. 7-ci sual olacaq. Hüceyrəsində nüvəsi olan canlı orqanizmlərə nə deyilir? Avtotroflar, hematroflar, eukariotlar, prokariotlar. Hüceyrəsində nüvəsi olan canlı orqanizmlərə nə deyilir? Vaxt bitdi. Düzgün cavab eukariotlar və 11 nəfər sevinir hal-hazırda. Sual səslənir. Xlor atomu maksimum neçə dəfə həyəcanlana bilir? 1, 2, 3, yoxsa 4? Xlor atomu maksimum neçə dəfə həyəcanlana bilir? Vaxt bitdi. Düzgün cavab 3 və 9 nəfər növbəti xalı qazandı. Buna görə xoşbəxtdilər. Xoş haldır ki, ən çətin suallara maksimal dərəcədə çox sayda olan əlaçılar cavab verir. Əhsən sizə. Növbəti sual səslənir. Şəkildə hansı dövlətin qərbi təsvir olunub? Avstriya, Bolqarıstan, Braziliya, Almaniya. Şəkildə hansı dövlətin qərbi təsvir olunub? Vaxt bitdi. Düzgün cavab Almaniya və 5 nəfər bu ölkənin qərbini tanıdı. Dokuz sualdan sonra diqqət oyuncu cədvəlinə dostlar. Gəlin baxaq görək, reyting cədvəlində vəziyyət dəyişib yoxsa yox? 2 iştirakçımız 8 sualı cavablandıra bildi. Tural Mitəlovu biz alqışlayırıq. Və Yasin Bilallını. Cədvəldə daha 3 nəfər var ki, onların hər biri 7 sualı cavablandırdı. Arzu İsmailzadə, Hüseyin Kazımov və Amin Məmmədov. Davam edirik. 10-cu sual səslənir. Dublin Universiteti hansı ölkədə yerləşir? Norveç, Danimarka, İrlandiya, Finlandiya. Dublin Universiteti hansı ölkədə yerləşir? Vaxt bitdi.
Düzgün cavab İrlandiya və 6 nəfər yada saldı coğrafiyanı, paytaxtları və ölkələri. Növbəti sual səslənir. Tarzan haqqında kitabların müəllifi kimdir? Alexander Dumas, Edgar Burroughs, Arthur Conan Doyle, Jack London. Tarzan haqqında kitabların müəllifi kimdir? Vaxt bitdi. Düzgün cavab Edgar Burroughs və bir nəfər bunu bilirdi və biz o bir nəfəri alqışlayırıq. Yasin Bilallı, əhsən sizə. Əslində deyim, bayaqdan sizinlə söhbət eləmək istəyirəm. Amma nəsə mənə elə bir sanki saxlayırdı. Elə düşünürəm ki, əsl vaxtıdır, məqamıdır, söhbətləşək. Xoş gəlmişsiniz, Sağ olun. Necə oldu ki, demək olar ki, bütün suallara doğru cavab verirsiniz? Məntiqlə yazım. Məntiqlə yanaşırsınız? Bəli. Biliklə yox, məntiqlə. Çoxuna, bəli. Bəs ədəbiyyat haqda olan suala, Tarzan haqda olan suala, orada Ona da elə. məntiq. Bəli. Yəqin fikirləşdiniz ki, bu cuma ola bilməz, misal üçün, hə? Bəli. Belə. Əslində bu da üsuldur, niyə də yox, düzdür? Məntiq ümumiyyətlə həmişə həyatda bizim köməyimizə gəlir, amma təbii ki, kitabları da oxumalıyıq, klassik əsərləri daha çox. Ən sevdiyiniz kitabı, müəllifi deyin və söhbətimizi bitirək. Arthur Conan Doyle'un demək olar bütün əsərləri xoşuma gəlir. Və daha çox yəqin gəlir Sherlock Holmes'un macəraları, onun haqqında olan hekayələr. Sherlock Holmes haqqında olan hekayələr, ən sevdiyiniz hekayə hansıdır? Baskervillerin iti. Baskerviller. Artıq ikinci dəfə dejavu kimi yaşayıram mən bu halı. Çünki Əlaçıda bir dəfə də olmuşdu belə bir məsələ. Niyə Baskerviller iti? Ən məşhur əsəridir bilirəm, amma niyə onu seçirsiniz? Süjet xəttinə görə, gözlənilməz sonuna görə. Siz əvvəlcədən bilmirdiniz, görəsən kimdir cinayətkar? Təxmin edirdim, amma tapmamışdım. Tapmamışdınız. Bəli. Onda gəlin belə eləyək, gəlin spoiler olmasın filmlərdə olduğu kimi, üstünü açmayaq. Həmin o cinayətkar kim idi? Çünki həqiqətən də gözlənilməz idi və yoldaşlarınıza tövsiyə edirsiniz onu oxumağa. Bəli. Tövsiyə edirsiniz. Mən də qoşuluram sizin dediklərinizə. Təşəkkür eləyirəm söhbət üçün. Sağ olun. Davam edirik və sual səslənir sizin üçün. Dostlar, bu 12-ci sual olacaq, yeri gəlmişkən. Şəkildə hansı aktyor təsvir olunub? Tom Hardy, Keanu Reeves, Edward Norton, Jude Law. Şəkildə hansı aktyor təsvir olunub? Vaxt bitdi. Düzgün cavab Keanu Reeves və 4 nəfər aktyoru tanıdı. Biz onları alqışlayırıq. Eyni zamanda hər birinizi alqışlayırıq. Birinci raundu alqışlayırıq. Redaktorlarımıza alqışlayırıq belə gözəl suallar üçün. Və baxırıq reyting cədvəlinə. Görək ikinci raunda vəsiqə qazanan əlaçılarımız kimlərdir? Yasin Bilallı, 10 xalla. İkinci raunddadır. Təbrik edirəm sizi. İkinci raundda Yasin'in rəqibləri 3 nəfər var ki, hər biri 9 sualı cavablandıra bildi. Hüseyin Kazımovdur. Amin Məmmədovdur. Və Tural Mitelovdur. Bizə daha 2 iştirakçı lazımdır. Ona görə 4 nəfər arasında biz indi tie break keçirəcəyik. 4 nəfərin hər biri 7 suala düzgün cavab verə bildi. Zivər Həsənovadır. Arzu İsmailzadə iştirak eləyəcək tie breakdə. Gülçin Hüseynova və Xanlar Həsənzadə. Tapşırığınız ekranda görsənir. Dərhal vaxt gedir. Uğurlar sizə. 4 nəfərdən ikisi seçiləcək. Ən cəld olan əlaçılarımız keçəcək ikinci raunda. Coğrafi obyektlər və onların adları.
Öncə gəlin baxaq görək bu tapşırıqda düzgün ardıcıllıq necə olmalıydı. Qızılqum səhrası, Yeni Qvineya adası, Pamir dağı və Avrasiya materiki. Və beləliklə, ikinci raunda vəsiqə qazanan 5-ci iştirakçı Bakıdan Zivər Həsənova. Təbriklər Zivər. Və 6-cı iştirakçı Tovuzdan Gülçin Hüseynova. Təbriklər Gülçin. Digər 6 iştirakçılı isə təəssüflər olsun ki, sağollaşmalıyıq. Məcburuq bunu edək. Arzu İsmailzadəni biz ürəkdən alqışlayırıq. Xanlar Həsənzadəni alqışlayırıq biz. Bəstə Məmmədovanı alqışlayırıq. Xədicə Məhərrəmovanı alqışlayırıq. Yusif Hüseynzadə, alqışlar sizindir. Və Şəms Nağızadənin də ünvanına səslənir alqışlar. Təşəkkür edirəm dostlar iştirakınız üçün. Ola bilər ki, yenidən görüşdük burada Əlaçıda. Əgər yeni iştirak etməyi istəsəz, 11-ci sinifdə oxuyarkən. Bütün işlərinizdə sizə uğurlar, əziz dostlar. Digər 6 iştirakçı ilə isə biz bir neçə dəqiqədən sonra ikinci raundda görüşəcəyik. Əlaçı verilişinin ikinci raundunda xoş gördük, hörmətli tamaşaçılar. İlk raunddan sonra təəssüratlarınızı Əlaçı Facebook səhifəsində gözləyirəm. Hələlik isə bu raunda qədər yüksələn məktəblilərin adlarını çəkmək istərdim. Zivər Həsənova, Gülçin Hüseynova, Yasin Bilallı, Hüseyin Kazımov, Amin Məmmədov və Tural Mitəlov. 6 iştirakçının hər biri 2 mövzuda yarışacaq. Seçimi birinci kimin edəcəyini isə xüsusi oyunumuz müəyyən edəcək. Şifrəni qırmalısınız dostlar. Tapşırığınız ekranda görsənən kimi dərhal vaxt gedəcək dostlar. Uğurlar sizə. 6 hərfdən ibarət olan söz, rəqəmləri görürsünüz. Və bu bir bürcdür. Bürclərdən biridir yəni. Beləliklə, hansı söz gizlənib rəqəmlərin arxasında? Baxaq görək. Bu tərəzidir, tərəzi bürcüdür və tərəzi bürcünü belə gəlin alqışlayaq, niyə də yox? Kimisə ürəyindən keçdi tamaşaçılardan, olsun. Dostlar, gəlin baxaq görək, mövzu seçimində ardıcılıq necə olacaq? Hamıdan cəld tərpənən, yəni birinci iştirakçı kimdir? Amin Məmmədovdur, təbrik edirəm Amin. İkinci iştirakçı Yasin Bilallıdır. Üçüncü iştirakçı Tural Mitəlovdur. Dördüncü iştirakçı Hüseyin Kazımovdur. Beşinci iştirakçı Zivər Həsənovadır. Və 6-cı iştirakçı Gülçin Hüseynova. İkinci raundun 12 mövzusu. Gəlin tanış olaq. Azərbaycan dili, ədədlər, riyaziyyat, kimya, ümumi bilik, coğrafiya, idman, biologiya, musiqi, fizika, tarix, nağıllar. Və biz başlayırıq Oğuz məktəblisi Amin Məmmədovla. Xoş gəlmisiniz Amin. Xoş gördük. Kimlə gəlmisiniz? Anam, atam, nənəm və bim oğluyum. Xoş gəliblər. Salamlayırıq onları.
Məktəbinizin gündəlik qrafiki necədir? Rahatdır sizin üçün? Nə isə dəyişdirmək istəyirsiniz? Əslində xeyr, gündəlik qrafikdə heç nə dəyişdirmək istəmirəm. Lakin məktəblərdə astronomiya dərsinin keçirilməsini istəyərdim. Əlavə olaraq, yəni Bəli. istəyərdiniz bu fənni. Lap yaxşı. Amma burada düz lazımdır, amma sanki daha çox olacaq, axı fən daha çox olacaq, yox? Çox olsa da maraqlı fəndir. Deməli, bu peşəniz, gələcək peşəniz də bununla bağlı olacaq, yoxsa Xeyr, yox? gələcək peşəm həkimlikdir. Həkim olacaqsınız. Bəli. İxtisasınız? İxtisasım göz həkimi. Tibb. Göz həkimi, Bəli. oftalmoloq, qəşəng. Yanınıza xanımlar gəlib desələr, qəşəng yaraşıqlı xanımlar, gözəl gözləri ilə desələr ki, əməliyyat nəticəsi ilə mən gözümün rəngini dəyişmək istəyirəm. Nə edəcəksiniz, nə deyəcəksiniz? Təbii ki, bu əvvəla onların seçimidir, amma mən daha çox istəmərəm belə bir şeyin olmasını. Çalışacaqsınız. Yəni baxmayaraq ki, bu sizə qazanc gətirə bilər, amma düşünürsüz ki, onda səthində problem yarada bilər və yaxud da onsuz da gözəldir. Ola bilər ki, deyəsiniz ki, lazım deyil, hə? Bəli, bəli. Bax, belə həkimlərə hörmətim var mənim. Bravo. Yəni, hər şeyi bu dünyada pul həll eləmir. Vicdan da olmalıdır. Amma təbii ki, bizim çox gözəl həkimlərimiz var. Onları da buradan ürəkdən alqışlayırıq. Amin. Mövzunu seçin, zəhmət olmasa. Biologiya olsun. Biologiyanı seçdiniz. Uğurlar sizə. Başlayırıq. 45 saniyəniz var. İnfuzotərliyin neçə nüvəsi olur? 2. Düzdür. Yer üzərində əsas enerji mənbəyi nədir? Karbon qazı. Xeyr, günəş. İnsanın əsas ifrazat orqanı Böreklər. hansıdır? Düzdür. Qabarıq gözlər fildə olur, yoxsa begemotda? Begemotda. Düzdür. Karbon qazı ilə zəngin olan qana nə deyilir? Venus. Düzdür. Canlı tək hüceyrəli orqanizmləri ilk dəfə kim kəşf Levenhuk. etmişdi? Düzdür. Dərman valeriyanın bitkisinin başqa adı nədir? Pas. Pişik otu. Havada kükürt qazlarının çox olması hansı canlıların məhvinə səbəb olur? Bakteriyalar. Xeyr, şibələrin rənd molekulunda hansı azot əsasına rast Kimin? gəlinmir? Düzdür. Bitkidə saplağı olmayan yarpaqlara necə Oturaq. yarpaqlar deyilir? Düzdür. İlk bədən boşluğu hansı qurtlarda əmələ gəlmişdir? Saf qurtlarda. Düzdür. Siyanobakteriyalar fotosintez nəticəsində hansı qazı Oksigen. ətraf mühit xaricdir? Düzdür. Mamrın sporundan əmələ gələn cücə Protonema. adlanır. Düzdür. Zülalların monomerləri nə adlanır? Amin turşuları. Düzdür. 11 doğru cavabınız oldu sizin. Qəşəng nəticədir. Davam edirik. Yasin Bilallı ilə xoş gəlmisiniz. Yasin Qəbələdən gəlmisiniz. Bəli. Qəbələdə ümumiyyətlə o zonada, o bölgədə mavi gözlü, sarı saç, belə daha açıq rəngdə olan saçlar insanı çoxdur, elə? Biraz var. Biraz var. Bəli. Elə də çox deyil deyirsiniz. Aha, ola bilər mənim qarşıma belə insanlar çoxdur. Bəli, ola bilər. Əsasən. Qəbələ ən sevilən şəhərlərimizdən biridir. Hələ də turistlər çox gəlir, elə ora? Bəli, gəlirlər. Və yaxşıdır ki, gəlsinlər, qoy gəlsinlər. Siz özünüz hara gedirsiniz? Hara getmək istərdiniz? Səyahət etsəydiniz? Almaniya. Maraqlıdır sizin üçün. Nəyə görə? Məhz Almaniya. Ümumiyyətlə insanlarına görə, yəni belə ölkə olaraq maraq gəlir mənə. Lap yaxşı, elə də çətin iş deyil. Ali məktəbə daxil olacaqsınız, işləməyə başlayacaqsınız və gedəcəksiniz. Bura kimlə gəlmisiniz? Daim və onun dostu ilə. Xoş gəliblər. Sizə dayaqdılar, sizə dəstəkdilər. Birinci raundda qəşəng oynadınız, elə indi də elə olacaq. Uğurlar arzulayıram sizə. Mövzunu seçin, zəhmət olmasa. Riyaziyyat. Riyaziyyatı seçdiniz, uğurlar, başlayırıq. Ən kiçik sadə tək ədəd neçədir? 1. Yox, 2. Xeyr, 3. 170 ədədinin rəqəmlərinin cəmi neçədir? 8. Düzdür. Kəsənlə çevirənin neçə ortaq nöqtəsi var? 2. Düzdür. Ədəd 2 dəfə artarsa neçə faiz artar? 100. Düzdür. 3 bucağın ortaq xətti 12-dirsə ona paralel tərəf nə qədərdir? 24. Düzdür. 1 hektar neçə kvadrat metrdir? 1000. Xeyr, 10.000. 25 və 17 ədədlərin ədədi ortası neçədir? 21. Düzdür. 2-nin əksi ilə tərsinin hasili nə qədərdir? Xeyr, mənfi 1. 142 ədədinin rəqəmlərin cəmi neçədir? 6, 7, 7. Düzdür. Tərəfi 7 sm olan kvadratın perimetrinin 2 misli nə qədərdir? 56. Düzdür. 20-nin kvadratı neçədir? 400. Düzdür. Mürəkkəb ədədinin ən azı neçə böləni var? 3. Düzdür. D20-yə bərabərdirsə kvadrat tənliyin neçə həqiqi kökü var? 2. Düzdür. Altı bucaqlının bir təpəsinə neçə diaqonal çəkmək olar? 3. Düzdür. Sizin 11 doğru cavabınız oldu. Davam edirik. İsmayıllı məktəblisi Tural Mitelovla. Xoş gəlmisiniz Tural. Kimlə gəlmisiniz?
Anam, atam və qardaşım. Xoş gəliblər. Ailəniz burdadır. Tural, biraz özünüzdən danışın bizə. Misal üçün, hansı peşəni seçmisiniz? Həkim olmaq istəyirəm, neyrocərrah olmaq istəyirəm. Qəşəng. Almaniyada oxumaq istəyirəm. Həmçinin alman dilində öyrənmək istəyirəm universitetdə oxuyarkən. Qismət olsa bəlkə xarici ölkədə də yaşamaq istəyirəm. Yəni artıq belə bir planlar qurmusunuz özünüz üçün. Almaniya olan sevgi hardandır? Həm Almaniya sakit ölkədə, həm də çox güclü tibbi olduğuna görə. Tibb sahəsində çox. Aydındır. Belə konkret bir gəncsiz, nə edəcəyinizi bilirsiniz, məqsədlərinizi, planlarınızı həmişə beləsiz. Gün başlayanda səhərdən, misal üçün, səhər açılır və siz artıq bilirsiniz ki, bugün hansı hədəflərim var və nə edəcəm, hə? Yaxşı, bəs dərslərdən əlavə maraqlarınız nədir? Dərslərdən əlavə əsasən kitab oxumağı sevirəm və futbol izləməyi sevirəm. Hobbilərimdir bunlar. Hansı kluba siz azarkeşlik eləyirsiniz? Əslində bir çox klublara azarkeşlik edirəm. Məsələn, Real Madrid, Azərbaycanda da Qarabağ futbol klubu. Bir çox klub deyəndə yəqin ki, siz sadəcə futbolun özünü sevirsiniz. Və sizin üçün əsas odur ki, maraqlı oyun getsin. Amma Real Madrid qalib gəlsə lap yaxşı və yaxud da Qarabağ klubu. Yaxşı. Bəs yazıçılar, sevdiyiniz müəllif və kitab? Jack Londonun Ağdiş əsərim sevirəm. Qəşəng. Təşəkkür edirəm söhbət üçün. Oyuna başlayırıq. Hansı mövzunu seçirsiniz? Olsun ədədlər. Ədədləri seçdiniz. Uğurlar sizə. İstənilən ədədi vahidə vurduqda nə alınar? 1. Xeyr, həmin ədəd özü. 3 canavarın neçə ayağı var? 12. Düzdür. 78 tək ədəddir yoxsa cüt? Düzdür. 8-dən sonra ondan əvvəl gələn rəqəm hansıdır? 9. Düzdür. Saymaq üçün istifadə olunan ədədlərin deyilir. Rəqəm. Xeyr, natural ədədlər. 101 yoxsa 205 palindrom ədəddir? 101. Düzdür. Nizaminin xəmsəsində adi rəqəmlə. Xeyr, 7 gözəl. Roma rəqəmi L hansı ədədi bildirir? 1. Xeyr, 50. 40 buğun bitkidir yoxsa həşərat? Həşərat. Xeyr, bitki. 512 ədədində neçə rəqəmdən istifadə olunub? 3. Düzdür. 2-yə bölünməyən tam ədədlərə nə deyilir? Cüt ədədlər. Xeyr, tək ədədlər. 7 ilə 8-in hasili neçəyə bərabərdir? 56. Düzdür. 5-in kvadratı neçədir? 25. Düzdür. Maya rəqəmləri neçə elementdən təşkil olunub? 2. Xeyr, 3. Sizin 7 doğru cavabınız oldu. Davam edirik. Lənkəranlı şagirdimiz Hüseyn Kazımovla. Xoş gəlmisiniz Hüseyn. Xoş gördük İlham xanım. Kimlə gəlmisiniz? Babam, məktəb direktorumuz və müəllimimlə. Xoş gəliblər. Babanız haqqında biraz bizə danışın. Babam sənətkar kişidir, onu çox istəyirəm. Necə kişidir dediniz? Sənətkar. Sənətkar kişidir. Bəli. Necə maraqlıdır. Babası haqqında dedi ki, sənətkar kişidir. Babam haqqında çox söz danışmaq olar. Mən hətta o qədər danışaram, beliş qutarmaz. Ona görə də ən sevdiyiniz xüsusiyyət babanızda? Babam çox, yəni sözü bütöv kişidir. Yəni dediyini eləyəcək 100%. Ağlına qoydusa əgər onu 100% eləməlidir. Köhnə kişilərdən. Bəli, əsl köhnə kişilərdən. Əla. Adı nədir babanızın? Etibar. Etibar bəy, xoş gəlmisiniz. Etibar. Xoş gəlmisiniz Etibar bəy. Hər şeyi də ona etibar edirsiniz? 100%. Hər şeyi? 100%. Bəs o sizə? Özündən soruşarsınız. Soruşuram buradan. Etibar müəllim. Hər şeyi etibar edirsiniz nəvənizə? Bəli, gəldi. Allah razı olsun amma baba. Bilmirəm. Allah sizə həmişə mehriban eləsin. Çox sağ olun, Allah razı olsun. Çox xoşum gəldi. Həm ünsiyyətinizdən xoşum gəldi, həm də sizin bu dərəcədə, Hüseyn, bu dərəcədə rahat olmağınızdan, rahatsız, səmimisiz, çox belə bravo. Çox sağ olun, Allah razı olsun. Mən sizə bir şey deyim, mən bizim gəncləri çox sevirəm, Azərbaycanın gənclərini və çalışırım hər zaman onlara dəstək olum.
Amma biz ağıllıdırlar, mədənidirlər, oxuyurlar, hər şey yaxşıdır. Amma bəzən öz fikirlərini deməkdən falan biraz çəkinirlər. Sanki o qədər evdə və yaxud da cəmiyyət hamı deyir ki, olmaz, olmaz, olmaz. Amma siz elə rahatsınız, elə sərbəstsiz, bravo. Allah razı Əla. olsun. Biz də sizi çox sevirik Lağa. Necə? Biz də sizi çox sevirik. Çox sağ olun, təşəkkürlər. Siz aparıcı olmalısınız. Mütləq şəkildə özdəki belə əyləncəli verilişlərini falan. Bəlkə amma hansı peşəni seçəcəksiniz? Səmimi deyim, ağlımda peşə yoxdur. Onda bəlkə elə Hal-hazırda. aparıcı olasınız. Bəlkə Gələcəkdə də ictimai televiziyada işləyəsiniz. ola bilər. Ola bilər. Niyə də yox? Niyə də yox? Bəli. Bəlkə də estafeti sizə verəcəm. Əlaçı da, hə? Bəli. Beləliklə, Hüseyn Kazımov indi mövzunu seçəcək. Əslində ədədlər istəyirdim, amma Azərbaycan dili olsun. Azərbaycan dilini seçdiniz. 45 saniyəniz var, uğurlar sizə. Hansı nitq hissəsi əşyanın miqdarını bildirir? Say, Düzdür. 2 qrammatik əsası olan cümlə necə cümlə sayılır? mürəkkəb, Düzdür. Amiranə sözündə neçə uzun sayt var? 2, Düzdür. Qarışdırmaq sözü sadə sözdür yoxsa düzəltmə? düzəltmə, Düzdür. Söz düzəldici şəkilçilərin digər adı nədir? leksik, Düzdür. İnişik sözü hansı nitq hissəsidir? zərf, Düzdür. Yazılmış ərizələr birləşməsində feil hansı qrammatik məna növündədir? məchul növ, Düzdür. Ağlını itirmə birləşməsində itirmə sözü hansı mənada işlənmişdir? məcazi, Düzdür. Bozarmaq sözü hansı nitq hissəsindən düzəlib? sifət, Düzdür. Bütünlük ismi hansı nitq hissəsindən yaranıb? sifət, Xeyr, əvəzlikdən. Şəxsiz cümlələrin xəbəri neçənci Üçüncü. şəxsdə olur? Düzdür. Vüqarda sözündə vurğu neçənci hecədadır? 2, Düzdür. Həmciz üzvlər arasında hansı sintaktik əlaqə olur? tabesizlik əlaqəsi. Düzdür. Sizin 12 doğru cavabınız oldu. Qəşəng nəticədir. Babanız sevinir. Bütün doğmalar sevinir. Babanızın da üzü gülür. Görürsünüz, babanıza etibar edirsiniz, mənə etibar eləmirsiniz. Çünki çöndüz baxdınız ki, görüm, həqiqətən də gülür, yoxsa yox. Bağışlayın məni. Yer gəlmişkən Hüseyn, bitirə bilmirəm sizinlə söhbəti, o qədər xoşuma gəldi. Hüseyn, ictimai televiziyada hansı veriliş aparmaq istərdiniz? Tam sənmə, xahiş edirəm, mən buradayım, əlaçıdasınız, ona görə yox. Doğrudan da, hansı da alınar sizdə, hansı verilişdə? Sizcə? Sizin sənətimizə girməyim, əslində yəni əlaçı var. Çörəyinizi əlinizdən almayım. Bəli, bəli. Milyonların şousu məncə olar. Milyonların şousu həqiqətən də mənim çox marağımı çəkir. İstəyərdim, yəni uşaqdan hətta istəyirəm orada iştirak edeyim, əlasından sonra. Gəlin buradan Fatih'e salam Bəli, Fatih'ə göndərək. salam göndərək. Və deyir ki, Fatih hazır ol, hazır ol. Bəli, Gəlir, hazır olun, mən gələcəyəm, gələcəkdə. Bəli, gəlir. Mənlə gəl ki, gəlməlisiniz ora. 100%. Gəlməliyəm ora. Mütləq şəkildə bizi izləyəcəyik bir neçə ildən sonra. Neçə yaşınız var? 16 yaşım. 16, Bəli. 2 ildən sonra biz sizə həmin verilişdə 2 Fatih'in ildən yanında sonra. gözləyəcəyik. İştirakçı kimi. Təşəkkür edirəm belə Minnətdaram gözəl sizə. söhbət Çox sağ olun. üçün. İnşallah finala keçsiniz orada da. İnşallah. Biz orada söhbət eləməyə vaxt olmur, amma qalib gəlsəz nə qədər istəyirsiniz vaxtınız olacaq. Allah razı olsun. Danışmaq Mən də istəyirəm sizin danışmaq. Həqiqətən xoşdur. Sizi gördüm, daha da xoşbəxt oldum mən. Əntiqə. Əla, mən əməli başlı bütün yorğunluqda getdi və keyfim lap belə Məndən də əla oldu. getdi. Nə qədər həyəcan vardı sizin sayənizdə. Çox sağ olun. Təşəkkür edirəm. Hüseyn, çox sağ olun. Zivər Həsənova, necəsiz? Yaxşıyam, siz necəsiniz? Mən əlayam. Bu söhbətdən sonra mənə gəlir hamı yaxşıdır, hə? Bəli. Zivər Bakı məktəblisidir və kimlə gəlmisiniz? Anam və dayımla. Xoş gəliblər. Siz fizika, riyaziyyat, informatika təmayüllü liseydə oxuyursunuz. Bəli. Liseyiniz nə ilə fərqlənir? Liseyimiz çoxlu medallar qazanmaqla və tələbələr məzun olduqdan sonra bir çox müxtəlif ölkələrdə universitetlərə girməklə, top universitetlərə daxil olmaqla seçilir. Lap yaxşı. Qarşınıza belə bir maraqlı insan çıxıbmı? Necə ki, bax, tutalım, indi Hüseyn mənim keyfimi belə əla elədi. Bütün yorğunluqlar, problemi, hər şey unudulur belə insanlarla ünsiyyətdən sonra. Sizin həyatınızda belə bir insan olubmu ki, danışmısınız və sizə çox müsbət təsir eləyib? Məncə dayımdır, çünki nə vaxt danışsam həmişə mənə motivasiya verir və o mənə danışanda fikirləşirəm ki, hər şeyə sahib ola bilərəm. Və dayınız deyəsən buradadır qeyd Bəli. elədiniz. Adı nədir? Səbuhi. Səbuhi bəy, çox sağ olun ki, belə
Əsl dayısız, yaxın dostsuz. Həmişə deyirlər ki, dayı. Hətta dayı sözü də dayıdan gəlibdir, də bilirsiniz. Bravo, Səbuhi müəllim, çox sağ olun. Təşəkkürlər. Mən təsəvvür edirəm necə indi ona ləzzət elədi sizin sözləriniz, hə? Bundan sonra daha da çox dayaq olacaq sizə və motivasiya verəcək. Zivər, hansı mövzunu seçirsiniz? Kimya olsun. Kimyanı seçdiniz, uğurlar. Turşuların qüvvətliliyi sırasında ən qüvvətli turşu hansıdır? Xlorid. Xeyr, sülfat turşusu. Almaz və qrafit hansı tip kristal qəfəs əmələ Karbon. gətirir? Xeyr, atom. Suda həll olmayan bərk maddələri hansı fiziki üsulla ayırmaq olar? Pas. Süzməklə. Hansı metalın hidroksidi suda həll olur? Sinkin yoxsa litiumun? Litium. Düzdür. Hidrogen bromid molekulunda neçə polar kovalent rabitə var? 1. Düzdür. Kükürt atomu tam həyəcanlandırdıqda neçə tək elektron əmələ gətirir? 6. Düzdür. Barium peroksid birləşməsində metalın valentliyi neçədir? Düzdür. Karbon üzvü yoxsa qeyri-üzvü maddələrin hamısının tərkibində mövcuddur? Düzdür. Fosfor atomunun neçə valent elektronu var? 4. Xeyr, 5. Alkanlarda molar kütlə artdıqca rabitələrin sayı necə dəyişir? Artır. Düzdür. Metanol neçə atomlu spirtdir? 1. Düzdür. Hansı turşuda əsaslıq hidrogenin sayına bərabərdir? Hipofosfit yoxsa nitrit? Hipofosfit. Xeyr, nitrit olmalıydı düzgün cavab. Sizin 7 doğru cavabınız oldu. Tovuz məktəblisi Gülçin Hüseynova, xoş gəlmisiniz. Xoş gördük. Kimlə gəlmisiniz? Nənəm və babam. Ay, xoş gəliblər. Ay, necə nurlu insanlardır. Adları nədir? Nizami və İradə. Nizami bəy, İradə xanım, xoş gəlmisiniz. Son 2 ilə yaxındır ki, mən deməli, son 2 ildir nənə babalara xüsusi belə münasibətim belə lap belə xüsusi olubdu. Ona görə Əlaçıda da yəqin bu hiss olunur ki, həmişə nənə baba deyəndə deyirəm, ay Allah, nə yaxşı. Tam başqa ləzzət var ya, nənə baba gələndə. Bəli. Bütün nənə babalara, Azərbaycan nənə babalarına buradan salamlar. Nə qədər vaxt keçirirsiniz nənənizlə, babanızla və necə keçirirsiniz? Nə işlə məşğulsunuz? Birlikdə nə edirsiniz? Demək olar ki, günün çox hissəsini bir yerdə keçiririk. Bir yerdə yaşayırsınız. Bəli. Aha. Və hansı işləri görürsünüz? Nənənizlə, babanızla? Mən gün daha çox hissəsini məktəb və məşğələlərdə keçirdiyim üçün Misal üçün, Novruz bayramında nənənizlə birlikdə şəkər buraya qışla belə qəşəng naxış vurursunuz. Misal üçün, eləyirsiniz yoxsa Bəli. yox? Hə? Bəli. Düz tapdım. Yəqin ki, nənə ilə daha çox bu işləri. Bəs babayla olanda nə olur? Birlikdə futbol matçına baxmaq, yoxsa nə? Yox. Yox, bəs nə? Onda nə? Əgər baba bura gəlibsə, 100% sizin nəsə bir ümumi bir işiniz var. Ümumi elə bir macəranız var ki, onu Daha çox gəzmək. Hardasa. domino oynuyorsunuz, nerede oynuyorsunuz? Bəli. Hə? O da var. Kim budur oynayanda? Təbii ki də babam. Babanız odur. Kim öyrətdi sizə? O öyrədib sizi? Hə. Hə? Həmişə babaların, nənələrin üzləri gülsün. Əziz balalar, bu məqamdan mütləq şəkildə istifadə edin. Bu anlardan birlikdə babalarla, nənələrlə vaxt keçirin. Çünki çox vacib olan məqamlardır və xatirələrdir. Nə yaxşı ki, biz elə bir zamanədə yaşayırıq ki, bunun üçün texnologiyalar da var ki, hamısının bütün bu xatirələr bizim həyatımızda qalır. Siz hansı mövzunu seçəcəksiniz ki, bu oyun da yadınızda qalsın? Fizik olsun. Fizikanı seçdiniz. Uğurlar sizə. Hazırsınız oyuna? Bəli. Nənə ilə baba da sizə dəstəkdir. Başlayırıq. Bəli, başlayırıq. Uğurlar. Sağ olun. Vahid zamanda görülən işə bərabər olan kəmiyyət necə adlanır? Sürət. Xeyr, güc. Mayenin sıxlığı hansı cihazla ölçülür? Spidometr. Xeyr, areometr. Temperaturun dəyişməsi ilə baş verən hadisələr necə adlanır? Temperatur dəyişməsi. Xeyr, istilik hadisələr. İstilik miqdarının vahidi nədir? Joule. Düzdür. Linzanın iş prinsipinin əsasını hansı hadisə təşkil edir? Pas. Sınma. Kosmonavt yerdən aya uçduqda onun kütləsi necə dəyişər? Dəyişmir. Düzdür. Cismə təsir edən qüvvələrin əvəzləyicisi sabit olduqda cism necə hərəkət edir? Bərabər sürətli. Xeyr, bərabər təcilli. Bir period ərzində cismin yer dəyişməsi nəyə bərabərdir? Pas. Sıfıra. Maddənin bərk haldan birbaşa qaz halına keçməsi necə adlanır? Sublimasiya. Düzdür. Su donduqda sıxlığı necə dəyişir? Dəyişmir. Xeyr, azalır. Maqnit sahəsinin qüvvə xarakteristikası nədir?
Pas. Maqnit induksiya vektoru. Sizin 3 doğru cavabınız oldu. Dostlar, 6 mövzudan sonra diqqət oyuncu cədvəlinə. Hüseyin Kazımov hal-hazırda liderdir. 12 doğru cevabı var Hüseyin'in. Amin Məmmədovun 11 doğru cevabı var. O da reyting cədvəlindədir. Və elə 11 xalla Yasin Bilallı həmçinin reyting cədvəlində öz yerini tapdı. Daha 6 mövzu. Hər bir iştirakçı ilə yenidən oynayacaq və davam edirik Aminlə. Amin, hansı mövzunu seçəcəksiniz? Tarix olsun. Tarixi seçdiniz, uğurlar, başlayırıq. ...1952-ci ildə Türkiyə hansı hərbi təşkilata qoşulub? NATO. Düzdür. 1886-cı ildə İngiltərə. mərkəzləşdirilmiş telefon... Xeyr, Bakı. Birinci Dünya müharibəsi zamanı Petrogradın topraklardan müdafiəsi Əlağa Şıxninski. 2020-ci il 20 oktyabr tarixində hansı rayonumuz azad edilir? Zənyan. Düzdür. İkinci Rusiya-Qacar müharibəsi hansı sülhlə baş çatıb? Türkmənşay. Düzdür. Azərbaycan Xalq Cümhuriyyətinin ilk parlament sədri kim olmuşdur? Məhəmməd Əmir Rəsuladə. Xeyr, Əlmərdan bəy Topçubaşov. Yelizavetpol quberniyası neçənci ildə yaradılıb? 1868. Düzdür. Çində sarı-sarılıqlar üsyanı hansı sülalələrin Han dövründə baş sülaləsi. verib? Düzdür. 1755-ci ildə Şirvanda yürüş etmiş Şəki xanı kimdir? Səlib xan. Düzdür. Almaniyanın ilk qadın kansleri kim olub? Pas. Angela Merkel. Şah 1. Abbas dövlətin paytaxtını hansı şəhərə köçürmüşdür? İsfahan. Düzdür. 19-cu əsrin 30-cu illərdə baş vermiş üsyanların Quba. hansında? Düzdür. 8 doğru cevabınız oldu. Ümumilikdə 19 xalınız var. Davam edirik Yasin Bilallı ilə və indi Yasin də öz seçimini edəcək. İdman. İdmanı seçdiniz, uğurlar sizə. Başlayırıq. Hansı idmançımız Afina 2004 yay Pas. Olimpiya oyunlarının qalibi olub? Fərid Mansurov. Matadorlar hansı yığma komandanın ləqəbidir? Real Madrid. Xeyr, İspaniya. Amerika futbolunda running back hücum oyuncularının arxasında olur, yoxsa Arxasında. qarşısında? Düzdür. Dinamo Zagreb klubu hansı ölkəni təmsil Xorvatiya. edir? Düzdür. Özündə şahmat və boksun elementlərini birləşdirən idman növü necə Pas. adlanır? Şah boks. Maria Sharapova hansı idman növündə məşhurlaşır? Güləş. Xeyr, tenisdə. Sergio Ramos futbolda hansı mövqedə çıxış edir? Müdafiəçi. Düzdür. Su polosunda hər komandada neçə nəfər iştirak Altı. edir? Xeyr, 7. Basketbol üzrə Afrika çempionatını ən çox hansı ölkə qazanıb? Angola Mozambik. yoxsa Mozambik? Xeyr, Angola. Buz üstü hokeyçilər başlarına nə Kask. taxırlar? Düzdür. Avropanın ən güclü futbol klubları arasında keçirilən turnir necə adlanır? Çempionlar Liqası. Düzdür. İnna Rızqal hansı idman növündə məşhurluq qazanır? Tenis. Xeyr, voleybol. Rocky filminin baş qəhrəmanı Boks. hansı? Düzdür. Yasin, 6 doğru cavabınız oldu. Ümumilikdə 17 xalınız var. Davam edirik Tural Mitalovla və indi Tural da seçimini edəcək. Ümumi bilik. Ümumi biliyi seçdiniz. Uğurlar. Kiş kəndi hansı rayonumuzda yerləşir? Qəbələ. Xeyr, Şəkidə. Andaman dənizi hansı okeana daxildir? Pas. Hind. Ən kiçik quş hansıdır? Kalibri. Düzdür. Karib dənizinin quldurları filmində Johnny Depp'in ifa etdiyi rolun adı nə idi? Pas. Sərçəcək. Ayrılıqda düz olan iki və ya daha çox fikrin bir araya gəldikdə ziddiyyət yaratması Təzad. necə adlanır? Düzdür. Jim Carrey məşhur aktördür yoxsa müğənni? Aktyor. Düzdür. Gotham hansı süper qəhrəmanın yaşadığı şəhərdir? Pas. Batman'ın tandem neçə nəfərlik velosipeddir? 3. Xeyr, 2. Etna vulkanı hansı ölkənin ərazisindədir? İtaliya. Düzdür. Ən ağır metal hansıdır? Civə. Xeyr, Osmium. Hansı ölkənin futbol üzrə milli yığma komandasını sambaçılar Pas. da adlandırırlar? Braziliya. Bamsı Beyrək hansı dastanın qəhrəmanlarından biridir? Dədə Qorqud. Düzdür. Tural, sizin 5 doğru cavabınız oldu. Ümumilikdə 12 xalınız var. Elə bu anda diqqət oyuncu cədvəlinə. Hal-hazırda reyting cədvəlində nömrə 1 Amin Məmmədovda 19 xalla. İkinci yerdə 17 xalla Yasin Bilallıdır. Oyunumuz davam eləyir. Hələ daha 3 iştirakçımız var, 3 mövzumuz var və indi Hüseyin Kazımov mövzunu seçəcək. Coğrafya. Coğrafiyanı seçdiniz. Uğurlar sizə. Başlayırıq.
Havanın üfüqi hərəkətinə nə deyilir? Pas. Külək. Hər hansı dövlət maksimum neçə yarım kürədə yerləşə bilər? 4. Düzdür. İran körfəzini Hind okeanı ilə birləşdirən boğaz hansıdır? Pas. Hörmüz boğazı. Çayın mənbəyi ilə mənsəbi arasındakı fərq Pas. necə adlanır? Çayın düşməsi. Tur Heyerdal hansı ölkənin səyyahıdır? İspan. Xeyr, Norveç. Şimali Amerikanın uzunluğuna görə 3-cü çayı hansıdır? Amazon. Xeyr, Rio Grande çayı. Okean dibindəki ensiz və dərin çökəklik necə Pas. adlanır? Okean novu. Mesopotamiyanın nə mənşəli düzənlikdir? Pas. Akkumulyativ. Bərabər sahəli xəritələrin ikinci adı nədir? Pas. Ekvivalent. Hibson səhrası hansı materik Pas. ərazisində yerləşir? Avstraliya. Qotopaxi vulkanı hansı dağlarda yerləşir? And. Düzdür. Yerin daxilində yerləşən zəlzələ ocağı Pas. necə adlanır? Hipocenter. Bazaltlar qranit Pas. sərhəd necə adlanır? Konrad. Normal atmosfer təzyiqi nə qədərdir? 760 mm civə sütunu. Düzdür. Sizin 3 doğru cavabınız oldu. Ümumilikdə 15 xalınız var. Davam edirik Zivərlə, Zivər Həsənova ilə və indi Zivər də seçimini edəcək. Musiqi olsun. Musiqini seçdiniz. Uğurlar. Başlayırıq. Xalqın yaddaşında qorunub saxlanılan musiqi əsərlərə Xalq nə deyirlər? mahnısı. Düzdür. Habil Əliyev hansı musiqi alətinin Tar. mahir ifaçısı olur? Xeyr, kamança. Skripka, simli Simli. yoxsa zərb düzdür. Mahnıda hər bəndin sonunda eyni mətnlə ifa olunan hissə necə adlanır? Nəqərət. Düzdür. Lady Gaga hansı ölkədə anadan olur? Amerika. Düzdür. Violonçel zərb yoxsa simli musiqi Simli. alətidir? Düzdür. Whenever, wherever mahnısının Shakira. ifaçısı olan kamera düzdür. İlk saksafon neçənci əsrdə 19. hazırlanıb? Düzdür. Balaban nəfəsli yoxsa klaviş Nəfəsli. musiqi alətidir? Düzdür. Şuşanın dağları başı dumalı mahnısının bəstəkarı kimdir? Pas. Xan Şuşinski 1987-ci ildə buraxılan Dünya Sənin Dünya Mənim adlı albom Niyaməddin hansı? Nəsim. Niyaməddin pas. Niyaməddin Musayev. Tar məktəbi kitabının müəllifi Tofiq Quliyevdir yoxsa Tofiq Səid Quliyev. Rüstəmov? Xeyr, Səid Rüstəmov. Zivər, sizin 8 doğru cavabınız oldu. Ümumilikdə 15 xalınız var. Gülçin Hüseynova və nağıllar. Sevdiyiniz nağıl, ən sevdiyiniz nağıl. Balaca olarkən nənəniz sizə nağıl söylüyordu yəqin. Bəli. Hansı nağılı daha çox deyirdi, söylüyordu sizin üçün? Məlik Məmməd nağılı. Məlik Məmməd. Görək indi olacaq suallar arasında yoxsa yox? Başlayaq? Başlayaq. Başlayaq. Uğurlar sizə. Sağ olun. Nağılda qırmızı papaq kimin yanına qonaq gedirdi? Nənəsi. Düzdür. Türk nağıl qəhrəmanı Kəloğlan hansı nağıl qəhrəmanımıza bənzəyir? Pas. Keşələ. Uçan xalça sehirli yoxsa məişət nağıllarının atributudur? Sehirli. Düzdür. İngiltərədə küllücəni necə adlandırırlar? Pas. Cinderella. Məlik Məmməd hansı quşun köməyi ilə işıqlı dünyaya çıxır? Pas. Simurq quşunun cırtdan uşaqlarla birlikdə meşəyə odun yığmağa yoxsa zoğal Odun toplamağa yığmağa. gedir? Düzdür. Adam yeyən hansı heyvan cidində olanda çəkməli pişik onu yeyir? Pas. Siçan, Ağbənizin ondan daha gözəl olması xəbərini qəddar kraliçaya hansı sehirli əşya çatdırır? Pas. Güzgü, Vietnam nağıllarında Kim Kuya obrazı qızıl tısbağadır yoxsa dəmir balıq? Qızıl tısbağa. Düzdür. Əli Baba neçə quldurla mübarizə aparır? 2. Xeyr, 40. Nağıl yazıcısı Charles Perrault hansı ölkədəndir? Pas. Fransadandır. 4 doğru cavabınız oldu. Ümumilikdə 7 xalınız var. Beləliklə, əziz dostlar, 12 mövzudan sonra diqqət oyuncu cədvəlinə. Baxaq görək, finala hansı əlaçılarımız keçir. 2 əlaçı 100% finaldadır. 19 xalla Amin Məmmədov. Təbriklər Amin. Və 17 xalla Yasin Bilallı. Təbriklər Yasin. Bizə daha bir finalçı lazımdır. Ona görə biz indi 2 nəfər arasında tie-break keçirəcəyik. Bu 2 nəfərin hər biri 15 suala doğru cavab verə bildi. Kimlərdir? Hüseyn Kazımovdur. Dəstəkləyirik biz Hüseyni və eyniliklə dəstəkləyirik Zivər Həsənovanı. Tapşırığınız ekranda görsənir. Vaxt gedir, uğurlar sizə. Xam mal və məhsul. Cəld olmalısınız. Gəlin əvvəl baxaq görək, düzgün ardıcılıq necə olmalıydı. Benzin neftə aiddir, üzük qızıla,
paltar kətana və qəzet də kağıza və yaxud da əksinə. Biri digərinə aiddir. Çox maraqlı bir şey müşahidə etdim. Deməli, Hüseynlə Zivər oynayırdılar və çox fərqli taktika seçmişdilər. Zivər dərhal başladı, deməli, düymələri basmağa, yığmağa, ardıcılığı müəyyən etməyə. Amma Hüseyn əvvəl dayandı, fikirləşdi. Sonra birdən başladı həll eləməyə. Mən düşündüm ki, görəsən, hansının taktikası daha düzgündür? Beləliklə, gəlin baxaq görək, finalda 3-cü iştirakçı kim olacaq? Lənkəran məktəblisi Hüseyn Kazımov. Təbriklər Hüseyn. Təbrik edirəm sizi Hüseyn. Çox sağ olun. Siz də finaldasınız. Digər 3 iştirakçılı isə təəssüflər olsun ki, sağollaşmalıyıq. Zivər Həsənovanı biz alqışlayırıq ürəkdən. Tural Mitəlovu biz ürəkdən alqışlayırıq. Və Gülçin Hüseynovanı da alqışlayırıq ürəkdən. Çox sağ olun əziz dostlar, gəldiniz, iştirak elədiniz, sizinlə tanış olduq. Bütün işlərinizdə sizə uğurlar. Digər 3 iştirakçıyla isə biz bir neçə dəqiqədən sonra finalda görüşəcəyik. Əlaçı verilişinin finalındayıq. Bugünkü finalın iştirakçıları Amin Məmmədov, Yasin Bilallı, Hüseyn Kazımov, Oğuz Qəbələ Lənkəran. Onlardan yalnız biri finalda qalib gəlib mövsümün finalına çıxacaq. Finalın sadə qaydaları var. Mən sualı verirəm və kim qarşısındakı düyməni birinci sıxsa, o da cavab hüququnu əldə edir. Düzgün cavab xal qazandırır. Səhv cavab versəz, növbəti suala cavab vermə hüququnu itirəcəksiniz. 6 xalı ilk qazanan məktəbli qalibdir. Beləliklə başlayırıq. Hər birinizə uğurlar arzu edirəm. Birinci sual səslənir. Evimiz sözü ismin hansı? Hüseyn? Adlıq. Adlıq dediniz. Evimiz sözü ismin hansı halındadır? Bəli, adlıq. Bu doğru cavabdır. Sual səslənir. Silindrin yan səthi hansı fiqurdur? Yasin? Dairə. Xeyr, bu səhv cavabdır. Düzgün cavab olmalıydı, düz bucaqlı. Beləliklə, Yasin növbəti suala cavab verə bilməyəcək. Sual səslənir Amin və Hüseyn üçün. Xlamido monada nəyin vasitəsilə hərəkət edir? Hüseyn? Qamçı. Bəli, bu düzgün cavabdır. Yasin qayıdır oyuna, ham oyundadır, sual səslənir. Ant dağlarında əsasən hansı faydalı qazıntı? Yasin? Qızıl. Qızıl dediniz. Sualı dinləyək. Ant dağlarında əsasən hansı faydalı qazıntı çoxluq təşkil edir? Bu qızıl deyil, misdir. Yasin. Yenidən növbəti suala cavab vermə şansını qaçırır. Yasin, sual səslənir Hüseyn və Amin üçün. Təzyiq qüvvəsini dəyişmədən səthin sahəsini artırdıqda Hüseyn? Təzyiq azalar. Azalar dediniz. Təzyiq qüvvəsini dəyişmədən səthin sahəsini artırdıqda təzyiq necə dəyişir? Dediniz azalır. Bəli, bu doğru cavabdır. Hamı oyundadır, sual səslənir. Sam Mirzə üsyanları hansı hökmdara qarşı baş vermişdi? Amin? İkinci Təhmasib. Xeyr, o səhv cavabdır. Doğru cavab Nadir Şah. Beləliklə, bu dəfə Amin cavab verə bilməyəcək növbəti suala. Sual səslənəcək Yasin və Hüseyn üçün. Nehrədən yağ alırlar, yoxsa bal? Yasin? Yağ. Bəli, yağ tamamilə doğrudur. Təbriklər. Yasin, ilk xalınız var.
Amin oyundadır, hamı oyundadır. Sual səslənir. İki baş ailə ifadəsində hansı Yasin? Baş dediniz. Qəbul elədim cavabınızı. Sualı dinləyək. Bəli. İki baş ailə ifadəsində hansı norma pozulub? Sual belə idi. Tam başqa sualdır. Görürsünüz. Leksik norma olmalıydı cavab. Yasin, olur belə hallar ki, misal üçün siz risk edirsiniz, tez düyməni basırsınız ki, vaxt udasınız, amma sual tam başqa cürə səslənir. Beləliklə, Yasin növbəti suala cavab verə bilməyəcək. Hüseyn və Amin üçün sual səslənəcək. Sinkloridin hidrolizindən hansı mühit? Hüseyn? Turş. Turş dediniz. Sinkloridin hidrolizindən hansı mühit yaranır? Bəli, turş mühit yaranır. Hamı oyundadır. Sual səslənir. Gedilən yol 350 kilometr. Zaman 7 saatdırsa, Amin? 50. 50 dediniz. Gedilən yol 350 kilometr. Zaman 7 saatdırsa, sürət saatda neçə kilometrdir? Bəli, 50 kilometr saat. Təbriklər Amin, siz də ilk xalınızı qazandınız. Oynayırıq, davam eləyirik. Sual səslənir. Uşaqlarda D vitamininin çatışmazlığı. Hüseyn? Revmatizm. Revmatizm dediniz. Uşaqlarda D vitamini çatışmazlığı hansı xəstəliyə səbəb olur? Yəni, sualı əvvəlcədən hiss elədiniz. Başa düşdünüz ki, nə sual olacaq? İndi gələk cavaba. Revmatizm yox, rahit. Bəli. R hərfini belə xatırladınız. Bəli, amma səhv saldınız. Beləliklə, Hüseyn növbəti suala cavab verə bilməyəcək. Yasin və Amin üçün sual səslənir. Kuril adaları hansı qitənin sahilində yerləşir? Amin? Cənubi Amerika. Xeyr, bu səhv cavabdır. Asiyada yerləşir. Beləliklə, Hüseyn qayıdır oyuna. Amin isə növbəti suala cavab verə bilməyəcək. Sual səslənir Yasin və Hüseyn üçün. Eyni işarəli yüklərə yüklənmiş nöqtəvi cisimlər arasında hansı təsir meydana? Hüseyn? İtələmə. İtələmə dediniz. Eyni işarəli yüklərə yüklənmiş nöqtəvi cisimlər arasında hansı təsir meydana çıxar? İtiləmə! Düzdür! Hüseyn, 5 xalınız var. Qalib gəlsəz nə edəcəksiniz? Baba, elə burada nə edəcəksiniz? Belə də olmalıdır da. Relax. Səhər bayaqda necədir, bu da indi elə. Ooo, hətta belə. Amma doğrudan, bax, tam səmimi. Şeir söyləyə bilərsiniz, mahnı oxuya bilərsiniz, Lənkərana sevginizi bildirə bilərsiniz. Sizdə alınacaq. Tamamilə doğru deyirsiniz. Şeir, musiki falan yəqin söyləmərəm, amma yenə də sevinərəm. Yəni, bu da əslində belə burada iştirak eləmək bəlkə də bugün mənim üçün çox unudulmaz bir gün olacaq. Bəlkə həyatımın ən gözəl günlərindən biridir. Elə 5 dənə də bildim yaxşıdır. Bəlkə də heç uduzdum. Yəni, Yasin də çox güclüdür, Amin də çox güclü oynayırlar həqiqətən də. Uduzmaq şansım da var, amma ümid edirəm yaxşı olar. Çox sağ olun, təşəkkür edirəm. Əslində, elə bax, bu yaxınlarda deyə bilərik, yəni bu mövsümdə Əlaçın tarixində belə bir məqam oldu, məhz finalda. Təsəvvür edin ki, artıq oyunçunun 5 xalı var idi və belə demək olar ki, əmin idi ki, o qalib gəlir, çünki çox aktiv idi. Digər 2 iştirakçının hərəsinin cəmi bir xalı var idi və çox belə pasiv oynayırdılar. Təsəvvür edin ki, o 2 nəfərdən biri qalib gəldi sonda. Bir xalı olan, yəni Əlaçımız qalib gəldi. Yəni, hər şey mümkündür Əlaçıda, hər şey mümkündür. Oyunumuzu davam etdiririk. Aminə və Yasin'i biz alqışlayırıq. Onlara dəstəyik. İkisi də çox güclü oyuncudur. Ümumiyyətlə, finalda 3 çox güclü oyuncularımız var. Sual səslənir. 1949-cu ildə Şərqi Türkistan hansı dövlət? Yasin? Çin dediniz. 1949-cu ildə Şərqi Türkistan hansı dövlət tərəfindən işğal edildi? Bəli, Çindir bu. Davam eləyirik. Sual səslənir. Stadionda yoxsa kitabxanada tam sakitlik? Hüseyn? Kitabxanada. Stadionda yoxsa kitabxanada tam sakitlik tələb
olunur. Əslində mən ora 3-cü variantı da əlavə edərdim əlaçı verilişin çəkilişlərində. Bəli, amma düzgün cavab kitabxanada. Bəli. Babanız çox sevinir. Babanız sevinir. Hansı tərəfdən babadır? Ana tərəfindən. Ana tərəfdən babanızda. Etibar bəy səhv etmirəmsə. Bəli, Etibar bəy. Etibar bəy, sevinirsiniz hə? Necə sevinirsiniz? Necə sevinirsiniz Etibar bəy? Ürəkdən. Hansı işlə məşğul olub Etibar bəy həyatı boyu? Seçki komissiyasının sədri olub. Oo, bəli, Lənkəranda yəni. Bəli. Aydın məsələdir. Hüseyn Kazımov Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin bu diplomunu qazandı. Birazdan ürək sözlərini deyəcək. Amma gəlin qeyd eləyək ki, həqiqətən doğrudan da Hüseynin rəqibləri finalda möhtəşəm oynayırdılar. Möhtəşəm. Həm ağıllıdılar, həm mədənidirlər, savadlıdılar, kübardılar. Nə yaxşı ki, bura gəldiniz, nə yaxşı ki, sizi gördüm. Tam səmimi deyirəm mən bunu. Biz ürəkdən alqışlayırıq Amini Amin Məmmədovu. Oğuz'a buradan salamlar. Tərkəş kənd orta məktəbi Aminlə 100% fəxr eləyir. Amin, gözləyəcəm sizi digər mövsümdə, 11-ci sinifdə oxuyarkən. Yasin Bilallı yadda qaldı, 100%. Həqiqətən də çox gözəl oynayırdı. Qəbələyə buradan salamlar və Nohur Qışlaq kənd tam orta məktəbi də fəxr eləyir Yasinlə. Yasini də burada gözləyəcəm mütləq şəkildə. Əslində Hüseyn də gələ bilər. Yenə dəfələrlə olub ki, ikinci dəfə diplom qazanırlar. Olub belə, ürəyiniz istəsə gələ bilərsiniz. Amma bax, bu diplom, bugünün diplomu Hüseyngilə gedir. Lənkərana gedir, Lənkərana salamlar. Separadi kənd tam orta məktəbi də Hüseynlə fəxr eləyir. Buyurun. Meydan sizindir. Ürək sözlərinizi deyə bilərsiniz. Əvvəla, Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyinə, Əlaçı kollektivinə, Bakı Kristal Hola dərin səmimiyyətlə təşəkkürümü bildirirəm. Həqiqətən onların sayəsində bu veriliş həyata keçirilir və mən hazırda, yəni bəlkə də ən xoşbəxt insanam ki, Lənkəranı təmsil edim. Yəni layiqincə Lənkəranı mən təmsil edə bildim. Ona görə də mən bunu tək eləmədim. Yəni müəllimlərimlə birlikdə buradan İbtidai sinif müəlliməm, qızı müəlliməyə, məktəbimizin direktoru Emin müəllimə və digər yəni adlarını çəkə bilmədiyim nə qədər müəllimim var. Onların hamısına dərin təşəkkürümü bildirirəm. Ondan savayı babama yenə də minnətdarlığımı bildirirəm ki, Lənkərandan mənlə bu qədər yol elədi. Ondan sonra dayılarıma təşəkkür edirəm. Biri Amerikadadır, biri hazırda Lənkərandadır. Amerikada da sizə dəstək olurdu. Əlbəttə, daim hər zaman mənim yanımdadır. Yəni deyir ki, Əlaçıya getməlisən. Əlbəttə. Amerikada izləyir bizi. 100%. YouTube kanalımızda. YouTube kanalımızda yəqin izləyər. Onlara çox dərin təşəkkürümü bildirirəm. Evdə anam mənim xəbərimi gözləyir. İndi birazdan zəng eləyəcəyəm ki, bəs qalib mən oldum. Ananız görür ekrandan. Bəli. Anam hazırda görür. Nənəm də yeni qayda görür. Siz gələnə kimi artıq ləvəngili plov hazır olacaq. 100%. Ləvəngi nə gedər bundan sonra? Nə gedər? Təbrik edirik bir daha sizi. Çox sağ olun. Mən də minnətdaram sizə. Super finalda görüşərik. Sizinlə bu diplom sizindir. Alqışlar zəhmət olmasa bütün iştirakçılarımıza, finalçılarımıza. Möhtəşəm idilər. Üçü də. Mən də qoşuluram Hüseynin dediklərinə və təşəkkür eləyirəm bütün əlaçılarımıza, bugün burada iştirak eləyənlərə, onların müəllimlərinə, valideynlərinə, doğmalarına, babalarına, nənələrinə. Təbii ki, zalda əyləşən tamaşaçılarımıza təşəkkür eləyirəm. Çox sağ olun. Əməlli başlı azarkeşlik eləyirdiniz iştirakçılara. Təşəkkürlər Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinə ki, hər zaman bizə dəstəkdilər və təbii ki, ekran qarşısında əyləşən tamaşaçılar da var olsunlar. Birlikdə əl eləyək tamaşaçılarımıza. Düz bir həftədən sonra yenidən görüşəcəyik İctimai Televiziyada Əlaçıda. Lənkərana gedir, Lənkərana.